Nazirlər Kabineti yanında operativ qərarca 6 iyun saat 00:00-dan 8 iyun saat 06:yadək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində əhalinin yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsini qadağan edib İqazın verdiyi xabərə görə bu tarixlərdə sakinlər yaşayış yerlərini və ya olduğu yerləri həyat və sağlamlığa bilavasitə təhlükəli vəziyyət yarandığı halda, eləcə də təxirə salınmaz tibbi yardım ehtiyac olduqda yalnız təcili tibbi yardım xidməti vasitəsilə ha-belə yaxın qohumların Təfnində iştirak etmək üçün Daxili İşlər Nazirliyinin növbəçi hissələri idarəetmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə icazə almaqla tərk edə bilər.